Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi Qurban Bayramında çadır tipli heyvan kəsimi məntəqələri istifadəyə verəcək. Agentliyin məlumatına əsasən Qurban Bayramı günlərində heyvanların kəsimi və satışı ilə adi günlərdə müqayisədə kütləvi şəkildə həyata keçirilir. Bu proses bəzi hallarda kəsim üçün nəzərdə tutulan yerlərdən kənarda baş verir ki, bu da təhlükəli xəstəliklərin qarşısının alınmasına qanunvericiliklə müəyyən edilmiş qaydada ət və ət məhsullarının baytarlıq sanitariya ekspertizasının aparılmasına, eyni zamanda nəqliyyatın və əhalinin rahat hərəkətinə maneələr yaradır. Bütün bunları nəzərə alaraq Qida Təhlükəsizliyi Agentliyi tərəfindən bayram günlərində ölkə ərazisində qurbanlıq heyvanların kəsiminin baytarlıq, sanitariya və gigiyena normalarına cavab verən stasionar və çadır tipli heyvan kəsimi məntəqələrində aparılması həyata keçiriləcək. Bu məqsədlə bayram günlərində 44 stasionar heyvan kəsimi məntəqəsi və 30 çadır tipli kəsim yeri lazım avadanlıqlarla təmin edilərək vətəndaşların ixtiyarına veriləcək. Qeyd edək ki, avqustun 12-sində 13-də Azərbaycanda Qurban Bayramı qeyd olunacaq. Qurban bayramında fəaliyyət göstərəcək stasionar və çadır tipli heyvan kəsim məntəqələrinin siyahısı açıqlanıb. Qida Təhlükəsizliyi Agentliyi bununla bağlı müraciət yayıb. Agentlik bayram günlərində qurbanlıq heyvanların satışı və kəsimi ilə məşğul olan şəxslərə müraciət edərək, Bakı küçələrində və yol kənarlarında antisanitar şəraitin yaradılmaması üçün onları heyvan satışı və kəsiminin baytarlıq, sanitariya və gigiyena normalarına cavab verən stasionar heyvan kəsim məntəqələrində və Qurban bayramı ilə bağlı yerli icra orqanları ilə birgə təşkil olunmuş çadır tipli kəsim məkanlarında həyata keçirməyə çağırır. Qurban bayramı günlərində Respublika üzrə 44 stasionar və 30 çadır tipli heyvan kəsim məntəqəsi fəaliyyət göstərəcək. Vətəndaşlar bayram günlərində əvvəlcədən seçim edərək, qurbanlıq heyvanları satmaq, almaq və ya kəsdirmək üçün müəyyənləşdirilmiş yerlərə müraciət edə təşkil olunan xidmətlərdən yararlana bilərlər. Qeyd edək ki, avqustun 12-si və 13-də Azərbaycanda Qurban bayramı qeyd olunacaq.